Щитовидная железа у вас не увеличена в пределах нормы, но вот чуть-чуть структура изменена. Угу. Hər kəsə salam. Necəsiz? Nə var, nə yox? Deməli xanımlar, səhər tezdən durdum, getdim həkimə. Bundan əvvəl izlədiyiniz videolarda qeyd etmişdim ki, həkimə gedəcəm zobdan ötəri. Getdim həkimlə məsləhətləşdim. Sözün düzünü desək, bu günə qədər hər gün bu gün sabah deyib bu günə qaldım. Amma indi dedim ki, yox, getmək lazımdır. Həqiqətən də zarafat etmək lazım deyil belə şeylərlə. Getdim, ətraflı məlumat aldım. İndi bilmirəm, həkimim yaxşıdır, pisdir, amma mənə hər detallarını paylaşdı, bölüşdü. Uzi etdirdim. 2 dənə analizi tapşırmaq lazım idi mənə. O analizləri tapşıra bilmədim. Çünki analizləri ac qarnına tapşırsan daha effektli olur, yəni dəqiq çıxardır. Mən də tox qarnı yedim deyə səhər yeyib getmişdim. Ona görə analizləri qaldı səhərə. Qaldı, həkimin dedikləri belə üzdən baxdı, əlinlə də yoxladı, çəkimi yoxladı, boyumun ölçüsünə baxdı. Ondan sonra narahatçılığım varmı dedi. Düzü, narahatçılığım elə də yoxdur mənim. Demirəmmi, gün ərzində mən zobdan şikayətim yoxdur. Amma yuxuyu az yatanda elə bir balaca nəsə narahat edir, o da səhərlər. Dedim, açıq-açıq mən də dedim də, bircə yuxuyu dedim, az yatanda dedim, biraz narahatçılıq edir. Normal yat dedi, normal 7-8 saat yatmalısan. Mən də bəzən elə olur, iş günlərimdə 5 saat yatıram, bax belə olur. İstiyi sevmir dedi, zob dedi, evdə dedi, istiyi olanda deyir, bir dənə xıbı materialı, yəni yumuşaq qəşəng materialı bir triyapka qoy dedi boğazına, bu zobun deyir, sərin qalsın dedi. Mən də dedim, sərin qalmaya qalsın, ay doktor, ay həkim. Mənim işlədiyim yer isti yerdir. Kondisioner var düzdür 2 dənə, amma çatdıra bilmir elə də. Mən də ki, bilirsiniz, isti peçin yanında işləyirəm. Ona görə də ki, xanımlar, dedim, belədir. Dedi, isti heç sevmir zob dedi. Bunu dedi, altını çizərək söyləyirəm, deyir, sizə deyir. Amma həftənin 3 günü işlədiyimə görə, yaxşı ki oldu, mən həftənin 4-5 günü işləmirəm. Bu haqqında belə problem gedir bizim iş yerində ki, mənim günüm də artsın. Gördüm yaydı, çətindir, dedim yox. Ən yaxşısı sağlamlığımıza da önəm verək. Vallahi oradan qazandığım pulu apardım həkimə tökdüm. Məndən xeyrə olmadı. Ona görə də dedim 3 gün mənə kifayətdir, yetir. 3 gün dedim belə isti yerdi dedim, amma ventilator zat da dedim qarşımıza qoymuşuq, dedim, sərinlik olur. Kondisionerlər elə ki o tərəflərdə olur. O da ki, o qədər sərin tutmur da, baxın, nətər desəm. Nəysə, Uziyə getdim, Uziyə də xahiş etdim ki, təmiz danış dedim. Xahiş edirəm, dedi, dedi, hər şey dedi, nətər var elə də deyəcəm. Qəşəng Uzi etdi, gətirdim, həkimə göstərdim, düzü, Uzi də dedi ki, çüt-çüt dedi, narşiniya var dedi. Yəni ki, biraz narşiniyanız var. Həkim də dedi, biraz dedi, narşiniyanız var. Amma beləliyinə qalanda dedi, qorxulu heç bir şeyin yoxdur dedi, problemin yoxdur dedi, hər şey yaxşıdır. Bircə analizləri də tapşır, analizlərə də baxaq görək nədir, nədir, qarmaniyaların nətər çalışır, yəni nətərsən detaylı olaraq onda da deyir, cavab verəcəm. Amma sən bu yazdığım dərmanları hər gün istifadə et dedi. Mən indi hələ dərmanı almamışım, qismət bugün evdədir, yəni evdədir deyəndə harasa getdi. Birazdan gələndə daha gedib o dərmanları da elə alaram, elə istifadə edərəm, səhərdən başlayaram. Bugün hələ dərman içmədim. Nəysə, baxın, belədir xanımlar. Allah hər kəsi çarəsinə çarə versin. İçində də sizə, bizə. Düzündə getdim həkimə, bilmirəm indi, yaxşı həkimin əlinə düşdüm, pis həkimin əlinə düşdüm, onu bir Allah bilər. Amma bahalı yerə getdim. Mənə oraya məsləhət gördülər ki, düzü pulunla da, pulsuz baxan yerlərdə həm o çerekdə gözləyirsən, həm də gələ başdan ağrı edib buraxırlar.
Düzü pulla da bütün dəqiqliyi, detayları hamısını paylaşırlar. Sunkara getmişdim. Sunkarı məsləhət gördülər mənə. Sunkarda dedilər, qəşəng baxılır, həm də yaşlı həkimlərdir. Özü də elə bir ki, bir neçələrinə baxdım, çoxu türk həkimləri idi. Mənə baxan şəxsən qadın həkimi idi. Belə yaşı, 50-yə yaxın yaşı var. 50-dən də çox olardı yaşı. Amma gördüm ki, ətraflı məlumat verdi, ətraflı danışdı. Mən ona yenə dönə-dönə dedim, apasını heç nə yoxdur mu dedim, mənə açıq deyinə. Dedi, yox, dedi, heç nə yoxdur, qorxma, dedi, hər şey yaxşıdır. Əgər dedi, operasiya etmiş olsaydın, dedi, sən dedi, elə bir ki, yarıcan olardın. Yaxşı getmişsən. Mənə də çoxları operasiya yön görmüşdülər ki, ən yaxşısı da operasiya edilən canını qutarsın. Mən onunla razılaşmamışdım, sözün düzünü desək. İndi şükür, nə bilim bacılar, baxın belədir. Vəziyyət bu yerdədir. Yenə deyirəm, Allah hər kəsin dərdinə çarə tapsın. Hər kəsin canını sağlam etsin. İçində də sizi, bizi, həyatı dolu-dolu, sevərək, sağlam həyat canla yaşayaq. Mən çay süzürdüm. Çay süzürdüm. Elə indi gəldim. Dedim, bir istəgən çay içim. Həm sizlərə məlumatlandırım. Həm də ki, günümüzün axarına baxaq da görək, bugün nə iş görəcək, nə edəcək. İşdə olduğum günləri mən videolar çəkə bilmirəm. Heç bir şeylər paylaşa bilmirəm, xanımlar. Niyə telefon əlimə aldım, bilirsiniz mi? Mənim tripodum çaynikim olmuşdu. Çayımızı süzək. İndi sizə analizin kağızını göstərəcəm. Baxın, hansı analizləri mən tapşırasıyam. Aramızda ZOP-dan müalicə götürən xanımlarımız, analarımız var. Onlarla da məsləhətləşmək istəyirəm. Yəni ki, məndə hələlik yaxşıdır. Mən içdiyim dərman 25'li idi. Sovet devrindən olan bir dərmandır, dedi bu. O vaxtının dərmanıdır, dedi. Çox keyfiyyətli dərmandır. Bunu mənə bir Rus qadın yenə demişdi, bir xala demişdi. Xala da döyün nənə idi, dedi. Bunu iç, dedi. Mən də hələ də yenə içirəm, dedi. Çox keyfiyyətli dərmandır. Sovet vaxtının dərmanıdır. Baxın, tapşırası analizlərim budur. Belə xazladılar. TTQ tapşırasıyım, qiymətlər də burada yazılıbdır. Bir də ATK-PO. Ne bilmirəm, Azərbaycanda bunlar nətər gedir də. Nə analizlərdir, dəqiq bilmirəm. Qarmaniyadan verəsiyəm bu iki analizi. Bunu da indi səhər ac qarnına tezdəndən gedib tapşıracağım. Belə də göstərəndə hər analiz var, qiymətləri də yazılıbdır. Bu da Sunkardadır burada. Sunkar şəhərin hər yerində var, düzü. Amma mən bizə yaxın olan yerə getdim. Özdəki həkimlər nətər baxır, bilirsinizmi? Zapsla baxır, xanımlar. Zapsız girmək olmur həkimin yanına. Amma bugün qismətdən mən zaps elətdirmədim. Zapsım yox idi. Yəni ki, mən elə getdim də Sunkara. Amma əslində dedi, zapsız baxmırıq. Bugün boşluq idi deyə, dedi ki, nə, daha gəlmişsən, dedi, gətir həkimin yanına yönləndirək sizi. İndi analizlər götürəndən sonra gedib zaps etdirəsiyəm. Saatımda, günümdə elə getməliyəm. Yəni, belə duran həkimləri. Getdim, bir balaca alış-veriş etdim. Belə bu cür şöytəli aldım. Persik. Nektarin deyilir bizim burada buna. İndi siz tərəfdə nə deyilir, bilmirəm. Bir də bunu elə 4'ünü aldım, həriyə birini. O da nəyə görə? Dadına baxmaq istəyirəm, xanımlar. Görüm şirindir ya yox. Bundan həm kompot etmək istəyirəm, həm də biraz mürəbbəsini etmək istəyirəm. Xiyar aldım, evdə də var idi, az götürdüm. 2 dənə belə yemiş aldım. Bir də kivit pomidor almışam. Mesni dedi. Bunu elə prosto yeməkdən ötəri aldım. Bunu da yeməyə zat doğramaqdan ötəri. Bu da mesni də deyil. Yəni ki, buranın pomidorları çıxıbdır belə. Biraz aldım da çox xarab olmasın deyini. Da kartoşka soğandı. Bunu da götürək, yaparaq yerləşdirək. Düzü evdən kartoşka soğan zatı qutarmışdı. 3 gün idi, işdəydim. Olanları pişirdim, düşürdüm. Səhər ertə tezdəndən durub. Dünən yox, sıraha günü saat 6'dan durdum. Qəşəng piraşki pişirdim uşaqlara. Ondan sonra kotlet etdim. Elə getdim işə. Dünən də qaynanam
sağ olsun kənddən mənə Alasütü lobiya göndərmişdi. Allah canına sağlıq versin bütün analarımızın, böyüklərimizin. Qəşəng onu belə sos kimi bir batırmalı, əzməli bişirdim. Bol yağ soğan, tərəyağından yağ soğan qovurdum, içinə vurdum, göyərti də vurdum. Onu çox sevirik, ailecə çox sevirik elə. Dünən də onu etmişdim. İndi də istəyirəm xanımlar, nə bişirəm bilirsinizmi? Elə gətirəm çıxardım. İstəyirəm ki, buradan götürəm bu toyuq ətini. Bunu soslu kimi yedəm. Sıx sulu kartoşkalı. Piraşkidən qalan xəmirim idi bu. Maraqlıqla qoydum. Çıxardaram. Bunu da bir halına baxarıq, bir çayraqlarım. Bunların hamısı sümüklü ətdir. Kotlet zad etmişəm, yeni sıraha günü istəmirəm. Yenə mal əti bişirəm. Burada da döyülmüş ətlərim də belədir. Bu sümüklüdür deyəsən. Neysə, bugün bu toyuğun ətini bişirəcək. Bu da mağazin toyuğudur da, nə bilim, nə xeyri var bunu bişirməyin. Kənd toyuğu bazarlarda olur deyirlər, yazmışdı bir izləyicim də. Bizim burada bazarlarda da tapa bilmirik kənd toyuğu. Yəni kənd toyuğu var, nə tərbirsəm, broilerdir, bax o cinsdəndir. Amma mən bizim dədə-baba toyuqları olur kənddə, bax ondan istəyirəm. Ondan tapsaq nə yaxşı. Onu da internetdə baxdım, satan yerlər var, yəni dastavka deyirlər. Buradakı hələ etməmişim, görüm. Biraz həyat baxcam olsaydı, bacınız görünə toyuqcuca saxlayardı. Qışından ötəri belə payızı da kəsib yığardı. Nəysə bacılar, bunu qoyduq, onun buzu açılsın. Mən buraları bir əl hərliyim, yerləşdirim. Ondan sonra görüşərik. Çok olsun. Allah nimerlere çattırsın. Sağ olun. Lazım değil. O fındık yeter. Böyle nimer elədik işte. Loyvan aya desen değerli sıral pişirdik. O fındığı koymurdular. Koymurdular. Ona geçti. Bir videonu tamamlaya bilmədik, qaldıq növbəti günə, gəlmişəm analiz tapşırmağa. Mənim bir problemim var idi xanımlar. Bu kağızı mən evdə qoymuşdum. Yaxşı oldu ki, dünən videosunu çəkdim. O videonu göstərdim, hansı analizlər tapşırmaq lazımdır. Bu kağızı təkrar verdilər mənə kassada. İndi analizlərimi tapşıracağım. Amma gözləyirik, hələ o çereti də bir nə qədər adam gəlibdir. Birinci mən gəlmişəm gəlməyə. Hələ gəlib analiz kim götürəsi də kimə tapşırasıyıq, o yoxdur. Bu dəqiqə gələcək dedilər. Gözləyirik. Çıxdım, analizlə tapşırdım. Biraz gözləməli oldum, amma tapşırdım çox şükür. Qıza deyirəm, mənim tək qanım azdır, az qan götür. Onlar da bir şüşəni doldurur. Güldü ona da. Deyirəm, qanım azdır, biraz az götürün. Nəysə xanımlar, Allah hər kəsin çarəsinə çarə versin. İçində də sizlərə, bizlərə. Gəldim, tapşırdım analizi də. Görək cavabı nə olacaq. Sizlərlə bölüşərəm. İndi gedək evə. Ac qarnayam. Ölürəm, inansızmı? Yemək yeməmişəm. Gedək yemək yeyim.
Ondan sonra da baxarıq günümüzün naxarına. Bəlkə bugün 2 video çəkəsi oldum. İnşallah bacararam. Baxın. Gəldim, tez-tez çay qoydum. Stolun üstünü hazırladım. Baxdım, gördüm çörək çox azdır. İndi gedirəm çörək almağa. Uşaqları da hayladım bir. İndi qalıqdılar. Hələ tənbəllər yatıb qalmışdılar. Uşaqlarla birlikdə yeməyimizi yeyək, çay çörəyimizi yeyək. Ondan sonra günümüzün davamına baxarıq. Deməli xanımlar, belə bir cədvəl hazırladım. Türkiyənin professor doktoru İbrahim Saracoğlu'nun xəstələrinə tövsiyəsidir. Mən də evdə hazırlamaq istədim. Zopa qarşı 3 ay ardıcıl ara vermədən 4-5 dənə şüydü götürürsən, xırda-xırda deyir, doğrayırsan. Onu da səhər ertə ac qarna bir qaşıq alırsan ağzına, çeynəyirsən, üstündən də su içib o şüydü su ilə bir ədə udursan. 3 ay ardıcıl edəndən sonra nə qədər xeyrini, faydasını görəsiniz dedi. Kommentləri oxudum. Həqiqətən çox insanlar xeyrini gördük, faydasını gördük yazıblar. Həmən bunu Azərbaycanın doktorları da tövsiyə edir. Mən YouTube'da araşdırdım həm Türkiyə, həm Rusiya. Hər yerdə həm Azərbaycan gördüm. Hamı deyir də çox xeyri var. Basit bir şeydir, ona da qulluq etmirik. İbrahim Saracoğlu dedi ki, bir də onu müalicənizi mütləq götürməlisiniz. Daha deməyim, bunu istifadə edirəm, müalicə almayayım. Mən indi hər ikisini də edirəm, başlamışam. Buradan xazlamışam, içdiyim günləri xazlayıram. Bunu gətirib buraya yapışdırdım ki, gözüm görsün. Səhər ertə duranda, işə gedəndə, nə bilim, xaladenikimizin krışkasını açırıq, örtürük. Onda gözüm bunu görəcək, məcbur yeməkdən irəli içəsi olacam. Həm dərmanımı içərəm, həm şüyd içərəm, həm də ki, yay fəslidir də hər şey təzə-təzə tapmaq olur. Ona görə mən də belə bir şey etdim. İnşallah xeyri olar. Həm şüydün, həm dərmanların yoxlayarıq. 3 ay indi görək, ardıcıl içə biləcəmmi? Nə qədər vaxt içə biləcəm? Yəni bunu da belə etdim ki, xazlayayım. Xazladıqca biləcəm ki, bugün içmişəm, yadımdan çıxmayacaq. Hasant yol tapmışam da özümə. Nəysə, səhər yeməyimizi yedik, çörəyimizi yedik. Bu mənim ikinci stəkanımdır. İkinci stəkanı mütləq konfetlə içməsəm olmur. Gərək ki, bir stəkanı da konfetlə içəm. Ondan sonra duram, işimi gücümü görəm. İşim də gücüm də nədir? Günlük hər zamanki kimi olan işlər. Gözəlliyinə baxın. Maşallah, maşallah, maşallah yazın. Güllərim qəşəng böyüyür. Pəncərəm qəşəng kirlidir. Görün, yağış nə hala qoydu yenə mənim pəncərələrimi. Heç təmizə çıxmır bu pəncərələr. Nə zaman yürürəm, elə o günü də yağış yağır. Orxideyalarım susuzdur. Orxideyalarımızın kökləri belə kül rəngi olanda torpaq içindəki köklər net görünürmü bilmirəm, axırı çəkirəm. Torpaq içindəki köklər belə olandan sonra su vermək lazımdır. Bu qızlarımdaki artıq solmağa başlayır. Yəni solub getmək istəmir nədənsə. Məndən əl çəkmirlər bunlar. Solanları qopardaq. Hələlikdə durur çiçəyi üstündə. Dudaqları qırmızıdır deyə çox sevirəm bunu. Bu yarpağı artıq solandan sonra görürsünüz böyüməyə başladı biraz. Yarpağa inkişafı yetmirdi deyə elə qalmışdı. Bu da ki belə. Bu da mənim gözəlliyim buradadır. Bunlar da belədir, qəşəng. Böyürlər. Pəncərəmin kirinə bax, ay Allah, nə eybəcər düşür videoda. Gətirim, yuyum, təmizləyim. Tənbəl olmayın belə, gətirim. Yuyum, təmizləyim. Amma xanımlar, qolum yaman ağrıyır, üstünüzə sağlıq. Bilmirəm, indi analiz götürdülər deyəmə. Bir tərəfim elə yorluq düşüb. Elə bil ki, yerin göyün daşını mən daşmışam. İndi bilmirəm, bu qədər işçi mən nətər görəcəm. Bu pəncərələri yemək lazımdır, çox pis gündədir. Həqiqətən də çirkin görünür. Yağış da sağ olsun, imkan vermir. Biraz dincəlim, bəlkə ondan sonra yığışda lası yerlərim var, silib süpürəsiyəm. Hə, süpürmək deyincə, bir izləyicim
fikir bildirmişdi ki, sual vermişdi, pisosun yoxdurmu? Yoxdur bacı mənim pisosum. Böyük maşınlar gedəndə heç söhbət etməkdə olmur. Pisosum yoxdur bacı. İndi pisosum olana qədər süpürgə ilə yığıram, yığışdırıram. Bilirəm, tozlanır süpürgə ilə edəndə. Süpürgədə tez-tez ıslatmaya düşürəm. İşim ağır olur. İndi olmayandan sonra nə ilə etməliyik? Məcbur süpürgə ilə etməliyik. Pisosum var idi, sağ olsun. Qismət maşının içini pisoslayanda yandırdı. Elə ondan bəri də pisosu vaxt ayırıb ala bilməmişəm də. Onu da inşallah yetişdirib alarıq. Bir gün alarıq. Hələlik süpürgə ilə idarə edirik. İndi var da, indi elə ailələr pisosu cüt-cütünlə durur. Elə ailesi də var, mənə kimi pisosu yoxdur. Yəni tək dərdimiz pisos olsun. Canımız sağ olandan sonra işləyib pisosu da alarıq. Allah hər birimizə sağlıqlı ömür, gözəl yaşayış nəsib etsin. Hər birimizə, sizlərə, bizlərə, ailəmizə. İnsanın canı sağ olandan sonra bütün problemləri həll olur. İnanın ki, Allah heç kəsə problem verməsin. Gözəl həyatı yaşamaya Allah bəxş etsin. İçində yenə deyirəm, sizlərə, bizlərə. Onları da həll edərik. Canımız sağ olandan sonra hamısını həll edərik. Belə bacılar, bu videonu burada sonlandırım. Sizlərlə paylaşım. Bu video gecikdi artıq. Dünəndən başlatmışam, hələ qurtarmayıb. Biraz dincəlim, ondan sonra zaryadka yığım, yeni bir video başladım. İstəyirəm aktiv olam, ən azından həftənin 4 günlü, 5 günlü video paylaşıramsa 2 günlü videosuz qala bilərsiniz. Mən işə getdiyim günləri. Biraz dincəlim, ondan sonra yenə sizlər üçün bir video başladaram. Öpürəm hər birinizi. Buraya qədər izləyən bütün izləyicilərimdən Allah razı olsun. Allah ürəklərində tutduğu arzularına çatdırmış olsun. Hələlik.